Bazen de insan aldanışın ile bir kenar dikkatlerin, kenar taraflarının neticesinde aldanışın ile bir aldanış zirvesi. Aldanışın ile bir zirve veyahut da ile derin kuyusuna düşür ki xeyirxah dostları itəliyi kenara ve deyir ki da olmadı şey bu da bütün ağırlı bir ne oldu bu kadar adam indi de hamı yaxşı dedi bir de sənə mi düşür bir de zərrəbindən baxma mikroskopuna baxmaq heç bu da lafı ağırlı halbuki belə deyil yani belə deyil eğer bu biz yola çıkmışıqsa heç bir təhlükəsi yoxdur. Biz bəsirət və ayıqlıqla kənardan olunan lütflər diqqətə saxlamalıyıq. Biz nədən qorxuruq ki? Onsuz da biz zaten, onsuz da biz mələk deyildik ki. Bəzən bir şeylər deyirəm sizə. Bizə de o təbiidir bizim problem yol verməyimiz. Amma nə gözəldir ki, biz özümüzü incə hərəkətlərimizi dəyərləndiririk. Özlü mütaliyə, özünü müşahidə baş verir. Diri ayda deməli belə. Mənəviyyat yolunda tükü-tüküdən seçmək lazım gəlir. Bəzən yox, çox vaxt. Diqqət və Allahın insana lütfləri çoxaldıqca şeytanın insana paxıllığı çoxalır. Belə məqamda insan daha diqqətlə eğer yukarılara gitmek istiyorsa, olduğu mərhələdən yerə çırpılmak istəmirsə, məcburdur. Tükü-tüküdən seçsin. O kadar Yunus Emre filmində tapdıq, ustad tapdıq deyirdi. Deyə bu yolda qarışqanın necə filləri deyəsən, yerə çırpdığını görmüşük. En adice bizə elə Kur'an-ı Kerim kifayetti indi. Ömer söz deyir, farkında olmadan ama aslında Allah'ın kitabı bize kifayet bütün hakikatlerin əks olunan bir aynadır. Biz gerek mötərizə, biz gerek Kur'an oxumağa başlayaq. Deməli, Allah'ın kitabı bize kifayetti, hakikatlerin əks olunduğu bir aynadır. Bütün susuzluqların cevabı, bütün sir ve sualların cevabı Kur'an'dadır. Ayatullah Bel'an Bavra veya da o boyda büyük Ayatullah məqamına yükselmişti. Allah'ın ayetlerine ona verilmişti. Allah özü bunu təsdiq edir. Biz ayetlerimizi verdiğimiz şəxs deyir. Lakin o istəsəydi onu lərəfə'nahu ona ona rüfət verərdik. Onu yüksəldərdik. Onu qaldırardıq istəsəydik. Allahın paxıllığı yoxdur ki. Niyə istəmədi Allah onu qaldırmağı? Çünki əxlədə iləli ardı vəttəbə'ə həvahu yerə yapışdı və istəklərinə uydu. Tabi oldu. Ha, deməli Allah, deməli kim yere yapışsa, maddiyata meyillənsə, nəfsinin istəklərinin ardınca getsə, istəsəydi onu qaldırardıq, olmur onun için. Yəni Allah onu qaldırmır. Allah o şəxsləri qaldırır ki, nəfsinə uymur, nəfsi onu yatızdırmır, nəfsinin başını sığallamır, nəfsi belə. Ha, əgər istəsəydi onu qaldırardıq, lakin o yere yapışdı ve isteklerine uydu. Ayağın dalı ise dəhşətdir. Onu 3 nokta koyuram ayağın Allah'ın hakkında ne deyir? Bir vaxt demişim.